Təhsildə heç cür güzəşt olmamalıdır. Çünki elə yaxın qardaş Türkiyəyə baxsaq əgər, mən orada oxuyan tələbələrimizlə də maraqlandım. Onlarda belə bir güzəşt yoxdur. İmtihan olduğu kimi davam edir. Ümumi ortalama balına görə heç bir tələbəyə qiymət verilmir. Hı hı. Və hər bir tələbə bir nəfər kimi imtihanda iştirak edir. Düşünsək ki, abituriyent onda imtihan vermədən desin ki, mən 11-ci sinifə kimi oxuduğum atistat balımı hesablayın və ona görə 100 üzərindən qiymətləndirin və yaxud da 700 üzərindən qiymətləndirin. Hı hı. Mən o nəticəyə görə universitetə qəbul olmaq istəyirəm. Hı hı. Biz niyə onda Dövlət İmtihan Mərkəzinin qəbul imtihanını keçiririk? Çünki tələ abituriyentin biz indiyə kimi öyrəndiyi biliyin nəticəsini bilmək istəyirik ki, ona görə qiymətləndirməni edək və ona görə universitetə və ixtisasa qəbul olsun. Kamil bir palancı olsa da insan, yaxşıdır yaramçıq papaqçılıqda. Yəni, hər nə olur olsun, təhsildə yenə deyirəm, güzəşt olmaz. İmtihan olmalıdır və imtihan tələbənin biliyinin yekun nəticəsidir.